Salam hörmətli izləyicilər, mən Bəhruz Xalqov, Mərkəzi Gömrük Hospitalının Urologiyanın şöbə rəisiyəm. Bu ay, yəni noyabr ayının 27-si və 28-sində bizim hospitalın təşkil etdiyi ana və uşaqların sağlamlığı ilə bağlı problemlərə müasir yanaşmalar mövzusunda geniş elmi praktiki beynəlxalq konferans keçiriləcək. Həmin konferansda mənə də bir çıxış verilib. Bu çıxış qadınlarda CD qaçırmanın səbəbləri və onların müasir metodlarla müalicəsinə həsr olunmuşdur. Mən bütün kolleqalarımızı, urologları, həmçinin ginekologlarımızı, bu işlə məşğul olan digər məsləkdaşlarımızı konferansımıza dəvət edirəm və burada çox müasir və lazımlı elmi məlumatlar paylaşılacaq, çıxışlar olunacaq və buradan sizi bu konferansdan sizi faydalanmağa dəvət edirəm. Təşəkkürlər.